Həyat insana bir dəfə verilir və bu həyatı ləzzətlə yaşamaq nəinki insanın haqqı, hətta yeganə hədəfidir. Burada deyiblər, aldım bir dənə, açdım min dənə. Hacı Şahin haradan başlamalı? Nə oxuyurdum mən? Hansısa bir ilahiyyatçının kitabını oxuyurdum, yoxsa məşhur bir psixologun kitabını oxuyurdum, yoxsa motivasiya şəxsi inkişaf kitabı oxuyurdum? Hansı kitab oxuyurdum mən? Elm, din, şəxsi inkişaf, psixologiya, hamısı bir-birinin vəhdətində o qədər gözəl formada yazılıb ki, dili sadə deyil, çünki fəlsəfi fikirlərə girişəndə öyle sözlər çıxırdı ki ortalığa, əlimin altında həmişə telefon olub, axtardım ki, görəsən bu termin nə deməkdir, bu termin nə deməkdir, qalmışdım axtar-axtar. Amma o sözlərin bir-birinin əhatəsinə girməsi, bir-birin izah etməsi, bir-birin tamamlaması o qədər gözəldir ki, belə kitabları oxuyanda insanın içində bir hiss yaranır ki, kaş ki, mən bu tip kitabları hamıya oxutdura biləydim. Kaş ki, cəmiyyətimizə, cavanlarımıza, gənclərimizə oxutdura biləydim. Əlim çatan hər yerə verəydim ki, alın bu kitabı oxuyun. Təkcə bu yox, eyni zamanda bu. Aminə Sədir, Tanrını Axtaran Qız kitabı. Bu kitabın içindəki sual-cavablar o qədər gözəldir ki, və biləndə ki, bu cavabları verən yazıcı özü akademik təhsili olmayan bir şəxsdir, insan sadəcə olaraq heyran qalır. Tək bunlar yox, bunların timsalında elə kitablar var ki, məsələn Karamazov qardaşları, Cinayət və Cəza, Edama Məhkumun Son Günü, Bu Şəhərdə Kimsə Yoxdur, Atama Məktub, bu kitabların indi yadıma düşən bunlar oldu, ilk ağılıma gələnlər ki, düşünürsən ki, kəş ki, hamıya bir nəfər kimi oxutdura biləydim. Mən demirəm, bu kitabların hamısını oxuyan kimi hamının həyatı dəyişəcək, olacaq həm ideal insan yox. Amma hərəsindən bir zərrə götürə bilsək, hərəsinin bir damcı gözəlliyini götürə bilsək, görün bizim həyatımız nə qədər dəyişər, nə qədər gözəlləşər, gözəlləşər. Haradan başlamalı? Sualın ən gözəl cavabı həqiqətən də bu kitabın içindədir. Nədən başlayaq, kimdən başlayaq? Yoldaşımızdan, uşaqlarımızdan, valideynlərimizdən, dostumuzdan, ətraf mühitdən, hardan, kimdən, nədən? Ən gözəl və ən düzgün cavab buradadır. Hardan, özümüzdən. Haradan başlamalı, insan daxil aləmindən başlamalıdır. İnsanın yaşamaq üçün hansı bir məqsədi olmalıdır, ali bir məqsəd olmalıdır ki, o da burada çox gözəl formada izah olunub. Bu kitabların hər ikisin və hətta adın sadaladıqlarım bacardığınız qədər əldə edin və oxuyun. Oxuyun ki, bilək ki, haradan başlayaq, nədən başlayaq, necə başlayaq, ətrafımızı başa düşək. Həyata nə görürəmsə, həyatda nə alıramsa, həyata da onu qaytarıram prinsipilə yanaşmayaq. Başa düşək ki, biz həyata nə veriyirsən, həyat da onu bizə qaytarır. Bu kitabların hər ikisi çox gözəl kitablardır. Aminə Sədir ümumiyyətlə özü qadın azadlığı, qadınlara təhsili arzulayan, o şüarla çıxış edən bir yazıçı olub və o istəyinə görə də o terroristlər tərəfindən öldürülüb. Onun ən azından düşüncələrinə, hörmət xatirinə onun kitabları oxunmalıdır məncə. Və bir də Hacı Şahinin Haradan Başlamalı kitabı sadəcə olaraq gözəllik. Sadəcə olaraq oxuyanda unudurdum kim yazıb bu kitabı. Qarışdırırdım, mən kimin kitabını oxuyuram, ilahiyyatçı kitabı oxuyuram, yenə də təkrarlayıram, yoxsa hansısa məşhur bir psixologun kitabını oxuyuram. İnanın, mənə ağartmıram, şişirtmirəm, böyütmürəm. Hər biri bu kitabda var. Haradan başlamalı, ən gözəl formada cavablandırılır. Alın, oxuyun, özünüz də görəcəksiniz. Hər birinizdə xoş mütaliələr, çox sağ olun.